Zaur İsmailov və Nail Məmmadov uzun illərdir həvəskar balıqçılıqla məşğul olur. Həm də bu sahədə kifayət qədər təcrübəyə malikdirlər. Asudə vaxtlarını Araz çayının kənarında balıq tutmaqla keçirirlər. Təbii ki, ovçuluq ənənələrinə və qanunlarına əməl etməklə. Burada balıqların bol olduğu dövrdə də şahidlik ediblər. Çox zaman isə ovdan əli dolu qayıdıblar. Deyirlər ki, indiki zaman o zaman deyil. Son 10 il ərzində çayda balıqların sayında ciddi azalma müşahidə edilir. Araz çayı Kür çayı ilə müqayisədə balıqların kürü tökməsi üçün əlverişlidir. Eyni zamanda Araz çayı bir o qədər də lilli olmadığından balıqların böyük bir hissəsi kür tökmə dönəmində Xəzər dənizindən Kür çayına, oradan da Araz çayına keçir. Amma əsas təhlükə də buradan başlayır. Qanunla bu ərəfədə balığın ovlanmasına qadağan edilsə də, brakonyerlər gecə-gündüz kütləvi balıq ovunu həyata keçirir. Məhz Araz çayında da balıqların sürətlə azalmasının başlıca səbəblərindən biri də budur. Brakonyerlər çayda balıqların kütləvi ovlanması zamanı müxtəlif vasitələrdən istifadə edirlər. Bəzən isə deşilmiş, cırılmış sintetik torları da çaya atırlar. Bu da tora ilişən balıqların sudaca məhv olmasına gətirib çıxarır. Təcrübəli balıqçılar deyir ki, brakonyerlərə qarşı mübarizə tədbirləri bir qədər də sərt ləşdirilməlidir. Çünki belə davam edərsə, bəzi balıqların nəsli də tükənə bilər. Bax toru, sintetik tordur, bax. Bayaqdan çəkirük, özünüz də görürsünüz, atdıq, spinlik atdıq, çəkdik, getdik yatma. Bax beləncə sintetik torlardır. İnanırsınız, bu Araz çayı başdan ayağa sintetik torlarla doludur. Nəinki sintetik torlar? Fikir verin, bunların baş hissələrinə, bax, o, belə putulqaları bağlayırlar, plastik putulqalar. Bu plastik putulqalardan müəyyən olunur ki, orada tor var. Bu tok aparatları var, yeni çıxardıblar, bir 5-10 ilin söhbətidir beləncə ki, elə o vaxtdan da bəri Araz çayında balıqlar çox azalıb, həddindən artıq azalıb. Bunların qarşısını almaq lazımdır. Yəni, bunların hətta özünün satışını belə qadağa qoymaq lazımdır ki, bunlar təbiəti məhv eləyən bir şeylərdir. Balıqçılar həmçinin onda qeyd edir ki, hər balığın özünün kürləmə dövrü var. Amma hava iqlim şəraitinin son illərdə dəyişməsi balıqların kür tökmə dövrünü də bir qədər tezləşdirib. Təbiəti qorumaq hər birimiz üçün başlıca vəzifə olmalıdır. Ən əsas amil isə onu gələcək nəsillərə ötürməkdir. Lalə Əliyeva, Aydın Yavərzadə, Dünya TV.